Ay camaat, yeni xəbər, təptəzə qaynar xəbər. Biz bir biz doğan müğənni. Nəysə, bu Azərbaycandan Moskvaya toya gəlir, Rusiyaya toya gəlir. Əziz Gürcüstan Azərbaycanlıları, ələxsus xanımlar, ərlərinizə diqqət yetirin ha. Hansısa xanımın əri artıq əldən getdi. Bu müğənni, bu biz doğan, təzə özünə burada sevgili tapıb Rusiyada. Gəlir bir toya 3 paltar gətirir. Azərbaycandakı o pingvini anladır ki, mən 3 günlük toya gedirəm. Gəlir burada o adam da Gürcüstan Azərbaycanlısı olan o kişi də burada ona otel tutur. Burada 3 gün qalırlar. O toydan bir toydan 3 paltarla şəkillər çəkdirir. Hər gün bir şəkil qoyur, güya ayrı-ayrı toylardadır. Müğənnilərə yanıq verir ki, gündə toydayam. Oradakı kişini də elə alladır. Kişi də deyil, o kişidir. Loxu elə alladır. İndi hələ buradakı da təzədir. Özü də deyilənə görə sevir. Buradakını sevir. İmanımı yandıranmaram. Çox da belə burada pula meyilli deyil. Burada deyilənə görə sevgi var. Belə. Hələlik gözləyin məndən yeni məlumatlar deyəcəm.